Faizsiz kreditlə, tək şəxsiyyət vəsiqəsi ilə iş yeri tələb olunmadan bu mənzilə sahib ola bilərsiniz. Dərnəgül metrosunun çıxışında 80 kvadratlıq mənzilin qonaq otağı əşyaları ilə təmin olunub, yumşaq divan dəsti, 6 nəfərlik oturma masası hər biri yerləşdirilib və mənzilin mətbəx hissəsi mətbəx mebeli ilə təmin olunub. Elektronik cihazların hər biri mövcuddur. Eyvana çıxışı var. Mətbəxi ilə qonaq otağının ara kəsməsi sürgülü şüşə ilə əvəz olunub. 80 kvadratlıq 2 otaqdan 3 otağa birinci işıqla düzəlmə mənzilin uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Eyvana çıxışı var. Yumşaq mebel dəstindən təmin olunubdur. Və böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. Bu yataq otağı da əşyaları ilə təmin olunub. Divar içi dərin qardırobu və yumşaq yataq dəsti ilə təmin olunub. Və mənzilin sanitar qovşağı. Hamam otağı, hamam aksesuarları ilə təmin olunub, paltaryanı bu hissəyə quraşdırılıb. Yerləşmə yeri Dərnəgül metrosunun çıxışında 80 kvadrat 2 otaqdan 3 otağa düzəlmə mənzildir. İlkin ödəniş və ətraflı məlumatı şərh bölməsində qeyd edəcəyəm. Təşəkkürlər.